Mə 1-ci və 31-ci sual. Trapeksiya. Üzbucaqlı bir trapeksiya verilib. ABCD üzbucaqlı trapeksiyası. AC diaqonalı. MN orta xətti. A ş və C D-nin bərabər olduğu verilib. E, B ş 1 santimetrdir. Soruşulur ki, orta xətti tapın. Demək, burada bir bərabəryanlıq üçbucaq var, görürsüz. Yəni bu AC məsafəsi CD məsafəsinə bərabərdir. Ağlımıza nə gəlir? Bərabəryanlıq üçbucaq görəndə E, Bərabərlənməş potensialının ömürlüyü e, oturacaqdan verilmiş hündürlüklə bağlıdır. Bir dənə buradan hündürlük endiririk. Hər bir iki hündürlük həm də mediandır, yəni bu hissə bu hissəyə bərabər olacaq. Yuxarı 1dir, 5. Bunda aşağı da 1 olur. Bu 1dirsə, burada 1dir mediana görə. İndi trapeksiyanı oturacaqları məlumdur. Onda orta xətti tapmaq üçün oturacaqları toplayıb yarıya bölməliyik. Yəni 1-nə 2-ni toplayırıq, bölürük, yəni 1.5 sm.